Nənəm nəsilimizin ağ bir çəyidir. Ona can qurban. Çox istəyirəm. İnanırsınız, biraz nasaz dağlayır. Atam gildi onun yanına gəlir. Şəmkirin Kür qəsəbəsində yaşayır. Bizim qohumların çoxu Şəmkirdə çoxdurlar da. Gəncə Şəmkir. Amma görək Aşıq Fəhrada yığaq atama. Görək atam sağ olun versin. Yığın. Fərhad kişinin WhatsApp-ı zadı var onda. Əbəsinə Fərhad kişiyəm. Sən deyə danışsan ki. Zəhmət olmasa ver mənə. Görüm kimdən danışacaq. Hara gəldim? Emin sən yanına. Yoxsa mışıq sən? Hə. Ay, xoş gördük səni. Yaxşı, yenə qalstukumu taxmısan, ay aşıq. Həmişə taxmıram. Həmişə? Bu Namik, yaxşı ol, bu Namik mənə söz verib ki, 5 ildir mənə deyir, sənə dədəm deyir, bir meşox gədələk kartoşkası hazırlayıb, hələ də gəlir, indi də gəlir. Bəlkə göndər də onu. Xaric eləm, qışdır. Biraz əlim aşağıdır, göndər gəlsin. Zarafat edirəm təbii ki. Eşitdim ki, anavız biraz nasazdır. Bir göstərin, görüm onu. Allah canını sağ eləsin, qardaş. Var olay. Verilişiniz uğurlu olsun. Canınız sağ olsun. Allah həmşə uğurlu verilişdən olsun. Uzun ömürlü olsun. Allah sizlərə can sağlığı versin. Musiqimə Allah, Orxan. Baxın, kişinin səsini yaxşı işlək. Hə, nənəmizdir, can. Sən haran ağrıyır? Haran ağrıyır səni? Niyə nasazdamsan? Can, can. Anam, bir həkim aparmam sən arvadı. Yox, yaxşısan, maşallah, maşallah. 84 yaşı var, Allah ömür versin. Yaxşı izləyirəm, ha, özdə yaxşı. Bu Namiklə aran nətərdir, bu Namiklə, Aşıq Namiklə, Nəvanla aran nətərdir? Can. Can, ay nənə. Öpürəm, ay nənə. Allah səni bizim nəsilimizin, bizim başımızın sizə əksi eləməsin. 100 yaşa sağal, gümrah ol. Öpürəm səni. Allah eləməsin, ay nənə. Bu, sənə həkimə zədə aparıb eləməsən, mənə deyilən, ha, sənə aparım Milano hospitalına, dırnaqdan saça qədər səni müalicə elətdirim. Öpürəm, öpürəm, öpürəm. Müşəkkürlə yara çıxdı nənədir, Allah saxlasın. Nənələrim... Nurlu nənədə, nurlu başı. Üzündə nur var, nənəmizin. Öpürəm, sanır, var, rəz qardaş. Bu bir tarixdir. Həqiqətən bir tarixdir. Həqiqətən bir tarixdir. Allah qorusun belə gözəl nənəmizi. Hə, Fərhad kişi, öpürəm səni. Özümə yaxşı bax. Allah səni qorusun. Allah... Çox sağ olun, çox sağ olun. Təşəkkür edirəm, təşəkkür edirəm, qardaş. Allah səni sağ eləsin, Allah var eləsin. İşləriniz həmşə alan da olsun, Allah köməyiniz olsun. Var olun, təşəkkür edirəm. Çox sağ olun, öpürəm bağrımı basıram. Hə, kişinin... Öpürəm, sağ ol, sağ ol, sağ ol. Ha, deyəsən, arvad xəstədir, arvadın nəyə var? Maşallah, top kimidir. Yox, biraz ağrıyır, Allah... Ağrıyır da. Malicə, atam gedir yanına, biraz malicə alır. Atamın anası da, hə? Atamın anası da, hə. Atamın anası, biz atamın dilindən ana deyirik. Dəsində nənəmiz, amma ana deyirik. Hə, düzdür. Sağ ol, xanım, öpürəm. Çox sağ ol, rəm. Sən necədir, bu... İndi bizim nə qədər qohumlar var Rusiyada, orada burada hamı nənəni görür, sevinir. Hə, 100% baxıblar. Öpürəm, barır.